Onlar isə bizə deyil, ancaq özlərinə zülm etmiş oldular. Xatırlayın ki, sizə bu kəndə girin, bəyəndiyiniz yerdə istədiyiniz şeyləri rahatlıqla yeyin və buranın qapısından səcdə edən halda ittə söyləyərək daxil olun. Biz də günahlarınızı bağışlarıq. Biz yaxşı əməl edənlərin savabını artıracağıq demişdik. Zülm edənlər olaraq deyilən sözü başqası ilə dəyiştdirdilər. Biz də o zalımlara etdikləri haqsızlığa görə göydən şiddətli əzab göndərdik. Yadınıza salın ki, Musa öz qövmü üçün su istədikdə biz ona əsana daşa vur dedik. Ondan 12 çeşmə fişkırdı. Hər kəs öz çeşməsini tanıdı. Allahın verdiyi ruzidən yeyin için. Fəqat yer üzündə öz həddinizi aşara hesab törətməyin. Xatırın ki, siz ya Musa, biz eyni tağıma heç